Hoş gördük, hörmətli tamaşaçılar. Unutturulmuş tarix verilişi efirdədir. Keçən verilişimizdə Azərbaycan tarixinin ən mühüm məsələlərindən biri Xürrəmilik və bu hərəkatın əsas liderlərindən olan Babək haqqında ümumi bir məlumat verdik. Yəni söhbət əsasən Xürrəmiliyin əqidə əsasları haqqında oldu. Və yadınızdadırsa verilişimizin sonunda dəvət etdiyimiz Ceyhun Bayramov, Ceyhun müəllimə bir sualla müraciət etdik və o sual cavabsız qalmışdı. Söhbət Xürrəmiliklə bağlı qaynaqlardan və Xürrəmiliyin qaynaqlarından. Bəli. Yəni burada bir məsələdə diqqət olaq. Xürrəmiliklə bağlı qaynaqlar dedikdə, yəni Xürrəmilər hərəkatının mövcud olduğu dövrdə onun haqqında yazmış olan mənbələr. Bəli. Bir də Xürrəmiliyin özünün etiqad qaynaqları. Bəli. Yəni hansı inanclar hardan gəlirdi və transformasiya olunaraq hansı formaya düşdü. Düz indi bizim təəssüf ki verilişimizin vaxtı yarım saatdan çox olmur. Ona görə bu Xürrəmilik məsələsinə tamaşaçıların eləcə də bütün Azərbaycan xalqının hamısının beynində bir fikir formalaşana qədər təbii ki verilişlərimiz davam edəcək və Ceyhun müəllimdən də əl çəkən deyilik. Niyə? Çünki Ceyhun müəllimin yazdığı dissertasiyanı və artıq indiyənə qədər yazmış olduğu kitabları bilirsiniz 100 oxucu oxuya bilər, 1000 oxucu oxuya bilər, 1 milyon oxucu oxuya bilər. Lakin bu 60 milyonluq Azərbaycan xalqı üçün kifayət deyil. Lakin ANT kanalı ürəklərdə elə bir kök salmış kanallardan biridir ki, nəinki o 60 milyonluq Azərbaycan xalqı, eyni zamanda bizim qonşu xalqlarda baxır, ona dost xalqlarda baxır və bizi istəməyən xalqlarda baxır. Buna görə də bizim tariximizin mühüm bir hissəsi olan bu hərəkata aydınlıq gətirilməlidir. Məsələn, şəxsən mənim yadımdadır ki, haradasa mən 6-cı ya 7-ci sinifdə oxuyanda qonşu Gürcü kəndinə kino gətirmişdilər. O zaman kənd yerində belə idi ki, səyyar kino teatrı idi da, gətirdilər, klubda göstərdilər, çıxıb gedirdilər. Afişa yazılmışdı Babeki Gürcü dilində, yəni Babək. Və biz yığılıb o filmə baxmağa gedəndə, orada gürcülər bizə sübut eləməyə çalışırdılar ki, Babəkin sizə nə dəxli var? Ta o filmin sonunda ki, Babəki keydam eləyəndə ki, deyir ki, mən həmişə səninləyəm Azərbaycan. Bir dana o sözlə heç olmasa onları sustura bildik. Dedi, yaxşı görmürsən, deyir ki, mən həmişə səninləyəm Azərbaycan. Və gürcülər nəyə iddia edirlər? Əksi dedi, siz musulmansınız, bu da musulmana qarşı döyüşür. Özlə musulman deyirdilər. Bu nə tərs sizin qəhrəmanınız ola bilər? Bax, indi elə təsəvvür eləyək ki, bugün qarşınızda oturan Məmmədov Kərəm tarix üzrə fəlsəfə doktoru deyil, heç tarixçi də deyil, o 7-ci sinif uşağıdır. Və xahiş edirəm ona görə də, bir izah eləyəsiniz, bax, bununla bağlı qaynaqlar nə deyir bu Xürrəmliyi haqqında və Xürrəmliyin qaynaqları nələr idi? Buyurun, Ceyhun. Təşəkkür edirəm imkan və şərait yaratdığınıza görə, həmçinin Ant televiziyasına da təşəkkür və minnətdarlığımızı bildiririk ki, bu cür tarixi mövzularda xalqımızın taliyyə yüklü məsələləri ilə bağlı verilişlərin hazırlanmasına köməklik göstərirlər. Deyilən mövzu o qədər genişdir ki və Babə şəxsiyyəti o qədər cahan şümul bir tarix şəxsiyyətdir ki, onun barəsində saatlarla yox günlərlə danışmaq yenə də ona görə biz əsas Xürrəmiliklə bağlı qaynaqları. Bu baxımdan bəli, biz öncədən bunu bildirim ki, elə tarixi şəxsiyyət olaraq Babəkin nəhəngliyi onu özününküləşdirməyə çalışan çoxlu sayda müasir dövr insanına da sirayət eləyib və ateist Babəki ateizm donunda görməyə çalışır. Anti-islamçı olan adam çalışır ki, Babəklə bağlı mənbələrdə hansısa bir anti-islamçı nəsə tapsın və ona calayaraq Babəki anti-islamçı kimi göstərsin. Atəş
atəşpərəstlik meyli olanlar, məsələn, atəşpərəst kimi göstərməyə çalışır. Ancaq kimin nə istəməyinə asılı olmayaq, tarixdə böyük bir Babək obrazı var və onun öz həqiqətləri var. Bu həqiqətlərə baxmaq üçün biz mənbələrə təbii ki, başvurmalıyıq bir çox hallarda. Təbii. Əlbəttə ki, mənbələr hər şey demək deyil. Ola bilər ki, mənbələrin böyük bir qismi hakim sülalənin, xüsusən də Xürrəmlərə düşmən tərəfin, Abbasilərin diktəsi ilə yazılmış əsərlərdir. Bəli, bəli. Ancaq onun da içində müəyyən həqiqət payı var ki, o həqiqət payını heç cür inkar eləmək mümkün deyil. İnsanların yazdığı, məsələn, tarixi qaynaqlarda o qədər maraqlı materiallar və məlumatlar var ki, bu məlumatları, yenə də deyirəm, bir zaman, bir verilişin zamanı bəs etməz bunu açıqlamağa. Ancaq mən çalışacağım ki, bir neçə mənbəmizə hər halda toxunaq, yəni bu mövzu ilə bağlı. İlk öncə onu bildirək ki, Xürrəmlər müsəlman idilər, bugünün müsəlmanlarından deyildilər, yəni şəriət müstəvisinin müsəlmanları deyildilər, onlar sufi İslamına uyğun olaraq 4 məqam üzrə İslamı idrak edirdilər, Quranı Xürrəmcəsinə təfsir edirdilər, onlar üçün hədis yerinə Quran və onun təfsirləri yetərli idi. Kafir. İstəyirəm sən özün təsdiq eləyəsən ki, Babək adlı tanrı düşməni sənsən. Sən nənəm. Cavab ver. Babəkdirmi sənin adın? Və o şeyi ki... Yəni birbaşa bəli, dinin öz mənbəyi. Bəli, o şeyi ki, məsələn, sonradan İslama ehkam halına gətirilib və hədislə əsaslandırılıb, Xürrəmlər onu inkar edirlər və bildirirlər ki, Allahın kitabı var və bunun da müfəssəl təfsirləri var. Və bu təfsirlərdə ayələr var ki, belə deyim, hərfi mənada başa düşülür, çünki sadədir mənası. Ayələr də var ki, dərin batini hikmətlər içərir, onun tərkibində olduqca dərin məzmunlu fəlsəfi düşüncələr, fikirləri var və bunların hamısını anlamaq üçün müfəssəl bir ustad lazımdır, mürşid-i kamil lazımdır və bu mürşid-i kamil vasitəsilə biz Allahın kitabını anlaya bilərik və batini hikmətləri bu cür idrak edə bilərik. Bu baxımdan Xürrəmlərin müsəlman olduğunu söyləməyə əsas verən mənbələr nədir? Hansılardır konkret? Ən çox diqqəti cəlb edən maraqlı məlumatları mən bir neçəsini istəyərdim. Buyurun. Deyim. Məsələn, İbn Hövqəl Surət Əl-Ərz adlı əsərində qeyd edir ki, Xürrəmlər Babəkin tərəfdarlarıdır və onlar Quran oxuyarlar. Surət Əl-Ərz, yəni dünyanın xəritəsi. Bəli, bəli, surəti barədə kitab əsər. Həmçinin İstəxri Kitab Əl-Məsalik Vəl-Məmalik adlı əsərində qeyd edilir ki, ölkələrin və hökmdarların, tarixi əsərində qeyd edilir ki, Xürrəmlərin yaşadıqları dağlı hissədə çox çətin keçilməz dağlar var və Babək oralı idi, onların kəndlərində məscidlər var, onlar Quran oxuyurlar. Nədir istədiyiniz? Son və qəti döyüş ya bir dəfəlik məhv olaq ya da qalib gələk. Yox, mərdana ölüm bizim son silahımızdır. Bu silahı bizim əlimizdən heç kəs ala bilməz. Bax, bu cür məlumat var. Yaqut Əl-Həməvi Möcəməl Buldan adlı əsərində qeyd edilir ki, orada, yəni Bəzzeyində, Hürrəmiyyə adı ilə məşhur olan Mühəmmirə təriqəti meydana çıxdı. Onlar İmam Mehdinin zuhurunu gözləyirdilər. Eynən dikilər. Məsələnin kökü bundadır ki, Babək və onun dövrü Əhl-i Beyt imamlarından 8 və 9-cu imamların dövrünə təsadüf eləyir. Əli Ər-Rıza və Mühəmməd Təqinin dövrünə təsadüf eləyir. Və bunlar hələ öncədən artıq bilirdilər ki, 12-ci imam gələcək. Bu eyni məlumatı Şəhristani də yazır. Bayaq keçən dəfə verilişimizdə adını çəkdiyim Kitab Əl-Miləl və Nəhəl adlı əsərində deyir ki, o bildirir ki, Babək imamın qeyb olacaq ruhunun çox sonralar geri dönəcəyini, yəni ricəti özünə əqidə bəyan eləmişdi. Xəlifə Mütəssim Billah bütün xilafəti bizim üstümüzə göndərib. Hələ qarşıda Afşinlə çox uzun ağır müharibə var. Bunca ağır, bütün
bitip tükenmeyen bu kanlı dövüşlerden sonra sen yine uzun muharebeden danışırsın. Ben abadi muharebeden danışıram. Azatlık verilmir. Alınır. Yani burada məsələ aydınlaşır ki... İnkarnasiya edilir, doğru mu? Hə, yəni bu ricətin, ricət əqidəsi bu gün də İslamda qəbul görülən bir əqidədir. Mən elə gəlir ki, məsələlərə biraz artıq aydınlıq gəlməyə başlayır Xürrəmlərin dini mənsubiyyətlə bağlı. Məsələn, Nizamülmülk, hamımızın evində demək olar ki, onun əsərləri var, xüsusən siyasətnamə əsəri. Elə o siyasətnamə əsərində Xürrəmlər barədə nələr deyir? Bir yerə yığılarkən, Xürrəmlərin ən əsas işi bu olar ki, ilk öncə Mehdinin ruhuna salavat zikr eləyərlər. Yəni, bu cümlədə artıq salavat zikr eləmək bir ibadət forması olaraq yalnız müsəlmanlara mənsubdur. Bəli. Heç bir xristiyanı, yahudini, başqa bir dini biz salavat ibadətini icra edən görmərik. Bundan aydın olur ki, Xürrəmlər, bəli, İslam daxili bir təriqət idi. Və yaxud da həmçinin o bildirir ki, öz əsərində, Xürrəmlər xalqı öz tərəflərinə çəkmək üçün onun özlərini pəhrizkar və Peyğəmbərin əhl-i beytini sevən adamlar kimi göstərirlər. Yəni, belə deyək, Nizamülmülkün mənsub olduğu məzhəb Xürrəmiliyi İslamdan saymadığı üçün o kənardan baxış nümayiş etdirir. Və ümumiyyətlə, Xürrəmilər tədqiq olunarkən, onun barəsində mənbə məlumatlarını biz dilə gətirərkən, tamaşaçılar da, biz tədqiqatçılar da bir şeyi nəzərə almalıyıq. Qarşı tərəf, yəni Abbasilər və onların məzhəbinə mənsub olan saray tarixçiləri, öz məzhəblərindən olmayan hər kəsi, hər bir təriqəti İslam dışı etməyə çalışıblar. İslamdan kənar görüblər. Onları olmazın təqiblərə, sürgünlərə, məhrumiyyətlərə məruz qoyurlar. Ona görə də Şiə təriqətləri 77 qədər... Bəli, bəli. Ümumiyyətlə, mən sizə deyim, söhbət heçə Şiə sünni məsələsindən getmir. Ümumiyyətlə, İslamda, belə deyim, Abbasilərə qarşı Şiəsi də sünnüsü də bir yerdə çıxış edirdilər. Azərbaycanımı azad görməyincə qılıncımı qınına qoymaram. Yəni, söhbət burada ərəb militarizminin qarşısının alınmasından gedirdi. Onların İslam adı altında xalqları öz köləsinə çevirməsinin qarşısının alınmasından gedirdi. Bəli, İslam ümumiyyətlə misyonerlik əsasında yayılması tövsiyə olunan bir ruhaniyyət dinidir və onu fətihlərlə, fütuhatla yaymaq olmaz. İslamda fətih kəlməsi könüllərin fətindən bəhs edir. Orada qılınc gücünə kimisə aparıb müsəlman eləmək, onun evini, ailəsini talan edib öldürmək və s. qənimət ələ keçirmək deyə bir şey yoxdur. Yəni, bu baxımdan xürrəmilik məhz o İslam təriqət və cəriyanlarındandır ki, onlar hakim mötəzilə məhzəbinin və Abbasi xəlifələrinin qudurğanlığına, özbaşınalığına və işğalçılıq siyasətinə qarşı xalq azadlıq mübarizəsi aparıblar. Sadəcə tamaşaçılarımız bir şeyi bilməlidirlər ki, qədim dövrə mənsub olan hərəkatların belə bir xüsusiyyəti var, özəlliyi var. Qədim dövrə mənsub olan hərəkatlarda həm əqidə əsasları var və bir də strateji hədəflər var. Xürrəmlərin strateji hədəfləri qərb tədqiqatçıları da bir nəfər kimi hamısı qeyd edirlər ki, yerli Azərlərin, yəni ingilis tədqiqatçıları Azərlər deyirlər bizə, yerli Azərlərin ərəb kolonistlərinə, yəni müstəmləkəçilərinə qarşı xalq azadlıq hərəkatı idi. Bunu Wilfred Madelung da deyir, bunu Roger Savory da qeyd edir, bunu Edwin Wright da qeyd edir və həmçinin də Mark Widdow adlanan tarixçi alim də qeyd edir. Cəhəm bə, bunu belə eləyək də. Yəni, mən söz edirəm ki, bir verilişimiz bizim məhz bu Xürrəmliyin iqtisadi əsasları olacaq. Bəli. Mütləq, bu da lazımdır. Əlbəttə. Yəni, biz hələlik etiqad danışaq, sonra iqtisadi və siyasi əsaslarını sonra belə izah edirik. Əlbəttə ki, əlbəttə ki. Və İmam Qəzali bildirir ki, İfrat Şiyə firqələrinin, onlara İfrat Şiyə firqələri deyir, yəni, onların 8 ləqəbinin olduğunu bildirir və o 8 ləqəbi sayaraq arasında xürrəmiləri də göstərir. Yəni, İmam Qəzalinin bu düşüncəsidir və onun fikridir. Əbülhəsən Əşəri öz əsərində qeyd edir ki, bəziləri bildirirlər ki, baş imamlar möcüzələrdən xəbərdardır və onların yanına mələklər enib gəlir. Bu, Rafizi təriqətinə mənsub olanların sözüdür. Xürrəmilər də onlardan idi. Hə,
İndi artık Xürrəmlər rafizilər. Hə, rafizi kimi qeyd olunub. Təbii ki, bunlar Xürrəmlərə yaxın olmayan tarixçilərin onlar barədə yazdıqlarıdır. Bizi burada cəlb edən müəyyən məqamlar, nüanslar var, hansı ki, bizə onların müsəlman olduğunu göstərməyə, söyləməyə əsas verir. Bir tərəfdən deyir ki, Qurana əsaslanırlarsa, onların o imamlarının yanına mələklərin gəlməsinə, bunların özü inanmıram ki, Xürrəmlər inanaydılar buna, belə bir şeyin olmasına. Çünki Qur'an-ı Kerimdə mələklər ancaq Peyğəmbərə gəlirlər, deyilmi? Onların mələyə baxışı da başqa idi. Onların fikrincə, mələk xristianlıqda göstərildiyi kimi qanadları olan bir varlıq deyil. O, yəni tamam başqa bir şeydir. O təriqətdə, təriqət şünaslıq baxımından biz yanaşsaq məsələyə. Təriqətdə mələklər, Cəbrail, Əzrail, bunlar tamamilə başqa... Bəli, İsrafil. Bunların hər birisi insanın özü ilə bağlı olan məsələlərdir. Yəni o baxımdan... Göydən onların yanında mələklərin uçub gəlməsi bu bir balaca elmdən kənar biraz düşüncə olur və dar məhdud çərçivə insanların düşüncəsi olar. Amma onların barəsində deyilən ən maraqlı şeylərdən biri ondan ibarətdir ki, Əbu Duləf məsələn 2-ci Risalə əsərində o da qeyd edir ki, Bəzzeyn elə bir yerdir ki, orada kim Allaha əl açıb yalvarsa, Allah onun duasını qəbul eləyər. Elə ona görə də Xürrəmlər öz üsyan bayraqlarını o yerdə qaldırdılar. Bax, Ceyhun bəy, burada çox gözəl oldu bir məqamın üstünə gəldik. Məsələn, mənim yadımdadır bizim verilişlərin birində dağ kultu haqqında türklərdə belə bir bizim verilişimiz olub. Türklərdə dağ kultu. Yəni, dağa inanma. Bax, görürsünüz, bax, bu var da, bu, məhz filan dağda edilən dua daha asan qəbul olunur. Əlbəttə ki. Ümumiyyətlə, Xürrəmlərin... Bu, təmiz türklükdən gələn şey. Bəli, bəli. Üstəlik, Şumerlər, inşa etdikləri zikkuratlar, həm göy cisimlərini müşahidə edərdilər, eyni zamanda Altaydan özlərinlə gətirdikləri dağ inancını burada tətbiq eləmişdilər. Zikkurat inşa eləmişdilər. Həm elmi araşdırma aparlar, ulduzların yol xəritəsini çəkirdilər. Eyni zamanda ibadətgah kimi qurban da orada verirdilər. Bəli. Həmən şey görsünüz, Xürrəmliklə tam səsləşir, tam... Bax, başqa belə hansı momentlər var, bax o mənbələrdəki onları xarşıya tamaşaçılarına çatdırasın. Mövzu bayaq dediyimiz kimi genişdir, ona görə çalışırıq ki, oradan-buradan ən maraqlı məqamlarını çatdıraq tamaşaçılarımıza və belə deyim, cizgilərdən belə qoyulan belə deyim, sualların çərçivələrindən kənara çox çıxmayaq. Ümumiyyətlə, deyiləndə ki, onlar İslam'a qarşı mübarizə aparırdı. Bu məsələnin özü müzakirə mövzudur. Kim idi İslam? Abbasilər idi mi? Abbasilər özlərinin əyyaşlıqla bağlı, belə deyim, Abbasilərin əyyaşlığı ilə bağlı, İslamdan uzaq yaşam tərzi ilə bağlı, müsəlmanları, belə deyim, müsəlman olmuş insanların müsəlmanlığını qəbul etməyərək onları hələ də cizyə vergisindən onlardan dartıb almaqla xəzinəsini dolduran Əməvilərdən heç nəyinə fərqlənmirdilər. Abbas hökmdarlarının hər birisi... Səhfi bir var da bu Mənsur pul atası deyirdilər ona. Bəli, bəli. Onların o dərəcədə İslamdan kənar həyatlarında məsələlər var ki, biz onlara gərək ayrıca bir veriliş ayıraq, o barədə heç danışmağa dəyməz. Çünki onlar tarixin ləkəsidir əslində Abbas. Bu yenə biz o siyasi fonla toxunduq. Yəni bu üsyanın başlamasının səbəblərindən biri... Abbasilər xilafətinin apardığı siyasi doktrinlə onların apardığı siyasətdir. Bizi daha çox əqidə məsələsi maraqlandırır. Bu əqidə ilə bağlı, məsələn, daha kultu dedik. Başqa Xürrəmlərdə mənbələr hansı ayinləri göstərirlər, hansı ayinləri qeyd edirlər ki, onu, məsələn, biz İslamdan öncəki inanclarla bağlı iftiyə bilərik ki, sadəcə bunlar İslamı qəbul etmiş olsalar belə, yəni təbii ki, Xürrəmli biz tam kamil müsəlman deyə bilərikmi onlara? Əlbəttə ki. Əlbəttə ki, Xürrəmlər mənim düşüncəmə görə, mənim araşdırmalardan gəldiyim nəticələrə görə Xürrəmlər mükəmməl müsəlman olmağa çalışan insanlar idi. Hətta mən belə bir şey deyərdim. Tarixi qaynaqları biz, Kərəm mənim, tədqiq eləyəndə bir detal da nəzərə almalıyıq. Bu, olduqca mühüm detaldır Xürrəmlərlə bağlı. Xürrəmlərlə bağlı bu günə qədər təlqin olunan və ciddi tarixi mənbə kimi göstərilən Təbəri, İstəxri, İbn Ənnədin və digərləri Xürrəmlərdən çox-çox sonra yaşayıblar. Yəni, Babək dövrü Xürrəmlərindən. Ancaq Babək dövrü Xürrəmlərini gözü ilə görmüş, onların içində yaşamış iki tarixçi var. Biri Dinəvəridir.
Digəri Mütəhhər Əl-Məqdisidir. Yəni müqəddəsi də deyirlər, Məqdisi də deyirlər. Onların hər ikisi Xürrəmlərin içində olub, onların yaşam tərzi normalarını görüb, onların ayin ibadətlərində iştirak edib. Onlara daha çox üstünlük vermək. Bəli, mən bu baxımdan din əvvəli və müqəddəsinin qeydlərinə daha çox üstünlük verirəm çıxışlarımda. Çünki onlar ciddi tarixçi olaraq, tarix yazarı olaraq gördüyünü qələm alıb. Adamlar gördüyünü yazıbdır. Gördüyünü qələm alıb və onların hər ikisi Xürrəmlərə İslam daxil təriqət kimi yanaşır, bu öz yerində. Ayrıca onların adət ənənələri içərisində gördüklərini elə gözəl təsvir edirlər ki, bugünkü Azərbaycan xalqının tarixi adət ənənələri dərhal göz önündə canlanır. Yəni bu sırf Azərbaycan xalqına aid olan çərşənbələr, Novruz, bu tonqal üzərindən atlanmalar, bütün o adətlər, ənənələr və belə deyim, qadınların sərbəst düşüncəyə sahib olması, qul kimi görülməməsi, belə deyim, digər kişi, belə deyim, kişilər tərəfindən qadınlara pis gözlə baxılmaması. Yəni bir növ Xürrəmi toplumu olduqca pak və səmimi insanlardan təşkil olunub və Məqdisi öz əsərində qeyd edir ki, onlar olduqca istiqanlı adamlardır, olduqca qonaqpərvər insanlardılar. Balasının boğazından kəsibsə öz qonağına, qonağının qarşısına yemək qoyacaq qədər qonaqpərvərdilər. Bax, bu cür onların fikirləri var Məqdisinin və o bildirir ki, onların ayini cəmləri isə bir başqa aləmdir. Bundan bilinir ki, Xürrəmlər ayini cəm keçirdirdilər və mənbələrdə ki, digər düşmən tərəfin saray tarixçiləri yazırdı ki, onlar güya hansısa ilin bir vaxtında, günlərində toplaşırdılar, bir yerdə çalıb oxuyur, şərab içir, sonra işığı söndürürdülər. Bu, təbii ki, böhtan, onların barəsində atılan böhtan və iftiradır. Əslində isə söhbət həmin düşmən tərəfin mahiyyətindən anlamadığı ayini cəm ibadətindən gedir. O ayni cəm ki, qızılbaşlarda da olub. Bəli. O ayni cəm ki, hürufilərdə də olub, əhli həqlərdə də var. Şələvlərdə də olub. Bəli, bəli, qırxlar məclisi açırdılar və bu məlumatları biz tədqiq edərkən məhz bu nöqtəyi nəzərdən yanaşmalıyıq. Xürrəmilər Azərbaycan xalqının bütün tarixi adət ənənələrini, eyni zamanda tək tanrıçılıq təməlləri üzərində olan, belə deyim, İslamın bəşəri formasını qəbul edən müsəlmanlar idi. Yəni, mən bilən, məsələn, mən ilahiyyatçı alim deyiləm. Bu din dualist din olsaydı, yəni zərdüşçülüklə bağlı olsaydı, burada Ahurə Məzda və Anqra Manyu. Yəni, Atəşpərəstlikdir o. Bəli, yəni, baxıb, bəzi alimlərimiz deyirlər ki, onlar atəşpərəst olublar. Məncə, Xürrəmlikdə bu dualizm yoxdur. Əlbəttə ki, yox. Xürrəmlik sadəcə... Tək tanrıçılıq var. Biz necə, bizə Sovet dövründə və 20-ci əsr tarix elmində bir çox yanlışlar təlqil olunub insanlara. Məsələn, zərdüşçülüklə atəşpərəstliyi eyniləşdirmək. Düzgün deyil o. Səhv fikirdir. Zərdüşdün işıqdan, bəşəriyyətin işıqdan, nurdan yaranma təlimi Quranın Nur surəsi ilə öz əksini tapır. Həmçinin Sührəverdin, Şihabəddin, Şeyx Şihabəddin Sührəverdinin İşraqili fəlsəfəsi də Quranın eyni ayələrinə istinad edir və zərdüşdülü inancının sonrakı modelidir. Tamaşaçılar onu da deyək ki, həmən Sührəverdinin nəvəsi Axşəmsəddin İstanbulun fəthində Mehmetə yardımcı olub, kömək edib. Yardımcı yox, mən deyərdim ki, elə mənəvi memarı bu olubdur ki, yoxsa... Mehmet istəyirdi qoşunları qoyub çıxsın, getsin, dedi ki, mən bu gecə yuxu gördüm Ənsari həzrətlərini. Onlar dedi ki, İstanbul fəth olunmalıdır. Yəni, həmən o Şahabəddin Sürəverdinin nəvəsidir, həmən o Axşəmsəddin dediyimiz. Yəni, yəqin ki, bu tamaşaçılar üçün də maraqlı olardı. Yəni, o, burada biz dualizm görmədik. Bax, siz atəşpərəsli Sasanilərin dövlət dini olub, düzdürmü? Bu Sasanilərin dövlət dini idisə... Və belə deyim, birbaşa farslıqla bağlıdır bu atəşpərəstlik. Bunu yəni atəşpərəstlik... Yox, bütövlükdə məncə bütün o atəşə tapınmanı... Əlbəttə ki, əlbəttə, amma Sasanilərin dövründə... Təkcə farsa düzgün deyil, yəni biz arınma vasitəsi kimi tapmış. Bəli, onlar isə tamam başqa, fetişləşdirmə. Bəli, kult obyekti kimi baxıblar. O baxımdan... Babəkin Farsda, Kirmanda və Şirazda çoxlu sayda Farsı qırması hadisəsini nə cür əlaqələndirə bilər? Bu nə cür atəşpərəsdir ki, orada atəşpərəs məbədlərini dağıdıb və küllü miqdarda Farsı qırıb? Bunlar, bəli, mənbələrdə var. Bəli, bu mənbələrdə var, qeyd olunur. Həmçinin və Nizamülmülk də məsələ Fars Nizamülmülk bu səbəbdən onu tənqid edir və müxtəlif, belə deyim, təhqirlərə, aşağılamağa məruz qalır. Yəni, Babəkin nifrəti bununla bağlı. Bəli, bununla bağlıdır. Və həmçinin Babəki xristiyan etməyə çalışan bir qüvvələr də var. Onlar da onu əsas gətirir ki, güya Təbərinin əsərində qeyd olunur ki,
Babək Bizans imperatoruna güya özünün xristiyan olduğunu, lakin ətrafındakılardan qorxaraq bunu açıqlamadığını yazıbmış. Ancaq birincisi o məktubun özü barədə söyləntilər saxtadır. Təbəri o məktubu görə bilməzdi. İkincisi, indi məsələ bundan ibarətdir ki, düşmən tərəfi aşağılamaq üçün onun əqidə əsaslarını da bu cür sarsıtmaq və sonrakı nəsillərə yanlış bir obrazı təqdim eləmək lazım idi. O baxımdan Babək barəsində ağla gəlməyən sözlər söylənilib. Babəkin xristiyan olmadığını elə söyləməyə əsas verən birinci məqam ondan ibarət ki, indiki Göyçə Gölünün cənubunda olan Makinos monastırını yandırıb, oradakı kilsə ədəbiyyatını məhv eləyib, Beyləqanda qalxmış xristiyan sektasının üsyanını sərt şəkildə yəni yatızdırıb, bir hökmdar olaraq Beyləqan hakimi Əbu Musa Yesayinin dəvəti ilə qoşun çəkib Beyləqana və Beyləqanda həmin o xristiyan sektasının yaratdığı böyük qarqaşalığı Məncə, da xaosu... Sonra Babəki xəyanət edənlərdən biri ilə Əbu Musa Yesayi olub, səhv eləməmiş. Əbu Musa Yesayi demək onun qardaşı Abdullahı yanında saxlamışdı. Sonradan Afşinin hücum çəkəcəyindən qorxaraq Abdullahı təhvil verməli oldu. Üstə gəldi Abdullahın yerini ona artıq Səhl ibn Sumbat və oğlu Muaviyə xəbər vermişdilər. Yəni Afşin bunu artıq bilirdi. O baxımdan o Beyləqan əhalisini qorumaq üçün Ərəb belə deyim işğalından həmin o bölgənin cəmaatını qorumaq üçün məcbur qaldı ki, Abdullahı da təhvil versin. Yəni Abbas Saray. Demək onda bu zərdüşçü olmaması ilə bağlı onu deyə bilirik ki, dualizm yoxdur. Qadına münasibət. Qadına münasibət olduqca müsbət. Tərtəmiz o türk, yəni türk haqlarında biz buradan da dəfələrlə demişik, incest adəti olmuyor. Əlbəttə. Bu eybəcər Farslarda, mən Sasani sarayında faktiki incest idi hamısı. Bəli. Bu təkcə Hind-Avropa xalqlarında yox, Sami xalqlarında da olub. Yəni, Miskədin Misir fironlarının 70-80% öz anasınla, bacısınla evlənib. Türklərdə bu da olmuyor. Yəni, Xürrəmlikdə bunu da biz izləmirik. Sonra, məsələn, siz bu Xürrəmlik hərəkatını tam belə bir İslam tərqəti olduğunu sübut eləmək istəyəndə, yadıma bir epizodda düşürək, bu adamın adı Həsən idi. Bəli. Bəli. Ən azından. Bəli. Elə Məqdisi də bunu qeyd edir öz əsərində ki, onun atasının adı Abdullah, öz adı isə Həsən idi. Bu cür qeyd edir. Və həmçində maraqlı bir detal var. Onun müsəlman olduğunu söyləmək üçün elə onun babasının da kimliyinə diqqət eləmək olar. Dinəvəri Əxbar-ət-Tival adlı əsərində bildirir ki, Babək Əbu Müslim Xorasaninin nəvəsidir. Hətta. Bəli, Əbu Müslim Xorasaninin nəvəsidir və onun qızı Fatimədən olan mütəhhərin övladıdır. Belə bir cümlədən istifadə edir dinəvəri. Və bundan aydın olur ki, Əbu Müslim Xorasani müsəlmanların gür olduğu, Əməvilərə qarşı üsyan qaldırdıqları Xorasan bölgəsinin qəhrəmanıdır. Və o üsyan da bicə xarakter daşıyır Ərəb millətçiliyinə qarşı. Bəli, və eyni zamanda bu məsələdə Babəkin qeyri-türk çıxartmağa çalışan bəziləri var. Onlara da bu mənbə məlumatı bir cavabdır. Nə mənada? Çünki İbn Helikan özünün Vəfayət Əl-Əyan adlı əsərində qeyd edir ki, Əbu Müslim Xorasani Beyləqanda da olmuşdu. Sonradan öz ailəsi, valideynləri ilə Xorasana uşaq vaxtı köç etdi. Və buradan aydın olur ki, Babəkin qeyri-türk olması barədə söhbətlər, yəni ümumiyyətlə gündəmdə olmamalıdır. Bunu sadəcə o insanlar istifadə eləməyə çalışırlar ki, onların nəzərinə görə Azərbaycan türkləri Azərbaycan ərazisinə çox sonradan gəlmədi. Onlardan başqa heç kim Babəkin və Xürrəmlərin türk olmadığını söyləmir. Babəkin və Xürrəmlərin belə deyim əsas kütləsinin türklərdən ibarət olmasını söyləmək üçün kifayət qədər belə deyim məntiqi, əqli və nəqli dəlillərimiz var. Bacı Ceyhun müəllim, deməli birinci verilişimizdə əqidə əsasları haqqında danışdıq. Bəlli oldu ki, bu İslamdan qırağa çıxan hər hansı bir əqidə əsasları yox idi. Hamısı əsaslanır İslam'a. Xürrəmliklə bağlı qaynaqların təhlili göstərdi ki, bu adamların davranışı da İslamiyyətdən kənara çıxan şey deyil. Deyil. Hətta o cəm məsələsi var. Bugün də Türkiyədə cəm evlər var mən bilən. Əlbəttə ki, Ələvi cəm evləri var. Əlbəttə, cəm evlər və aynı cəmlər keçirdilər. Və orada türkülər söylənir. Əslində cəm ibadəti Quranın Cümua surəsi ilə öz əksini tapan bir ibadətdir. Burada İslamın nəinki bir zikri yoxdur, əksinə İslamın kitabı həmin ibadətlərə insanları səsləyir. Sonra üstəlik
İslam'a o dövrün bakışları içerisinde biz cəmikcə bakış görürük, elə deyil mi? Bir var idi Fatimi bakışı Bağdat'daki, var da hatta üç Abbasi bakışı, bir de uzak İspanya'da Əməvlərin bir kalıntısı olan Kordova xilafətinin bakışı. Deməli onda belə çıxır ki, bu üç bakışla yanaşı bir bakışta bizde olur Türk'ün bakışı. Bəli. Və buradan o məntiqi nəticəyə gəlmək olarmı ki, elə xürrəmilik Türk'ün İslam'a bakış nöqtəsiydi? Əlbəttə ki. Əlbəttə ki. Çünki bax elə onda, onda bizim növbəti verilişimizin sualı meydana çıxır. Babək Türk idi mi? Babək'in davranışında, inancında, siyasətində, xələflərində və sələflərində Türklük nə dərəcədə öz əksini tapmışdı? Və çox güman ki, növbəti verilişimizi ilə bu sualla başlayacaq. Eyni zamanda tamaşaçıların da yadında qalsın ki, bir daha təkrar edirəm ki, Babək və Türklük. Babək'in xələfləri, yəni ondan əvvəlkilər, hansın ki Babək yolunu davam elətdirirdi, onlardan mı Türküydü? Babək'dən sonra gələnlər də Türk idi mi? Və Türk inanc kompleksi ilə İslam inanc kompleksinin transformasiyası nəticəsində xürrəmilik və başqa hansı cərəyanlar yarandı? Bəli. Burada deməli bizim verilişimiz başa çatır, hörmətli tamaşaçılar. Növbəti söhbətimizdə Ceyhun müəllimdən inşallah bu məsələyə aydınlıq gətirməyə çalışacaq. İnşallah. Sağ olun, sağlıqla qalın. Sağ olun. Thank you.